Salam. Ac değilsen? Yok, yemişim. Dünən dadaşla görüşmüşsən? Hə. Sizinkilər onu mənim yanıma elçi göndərmişdilər. Ultimatum gətirmişdi. Mən səni qaytarıram. Onlar da məni rahat buraxırlar. Deməli, mən heçəm. Mənimlə danışmaq lazım deyil. Bu sualı onlara ver, Zaur. Mən səni zorla saxlayan deyiləm. Özünüz xoşunla gəlmişsən. Ürəyin istəyəndə də çıxıb gedə bilərsən. Nədir, ehtirasın soyub? Ehtirasın buranın dəxli var. Dünya tək ehtiras üzərində qurulmuyor ki. Bilmirəm, axı sən bizim məsələni niyə dadaşla həll edirsən? Kimdir o dadaş? Dayındı, əmindi, atandı. Mənim nə atam var, Zahur, nə də anam. O sənsə, maşallah, həm atam var, həm anam. Axı, niyə bizim məsələni dadaş həll eləməlidir? Sənə dedim, hamısı ananın təşəbbüsüdür. Özü də təkcə dadaş deyil. Hardansa Muxtara da yol tapıb. Muxtar da ona görə səninlə görüşmək istəyirdi. Hələ Mədiniyə zəng eləməyini demirəm. Mədiniyə? Hə. Ona da Mədinə deyərlər. Söyüş söyməkdə Mədinə 9 qoyar onun qabağına. Mədinənin nə haqqı var ki, mənim anamı söysün? Bəs sənin ananın nə haqqı var ki, Mədiniyə qəpə başı desin? Nə var, nə var, Mədinənin əri yoxdur? Həyasızlığa bir bax. Kəs səsini! Mənim anamla işin olmasın. Amma anan ağzına gələn deyə bilər. Sənin o Mədinə doğrudan da elə qəhbə başıdır. Deməli, Mədinə qəhbə başıdır. Mən də onun qəhbəsi. Mən elə demədim. Amma sən həmişə mənə o gözlə baxmısan. Lap birinci gündən. Ən xoşbəxt günlərimizdə də inanmırdın. Elə sanırdın ki, aldadıram səni. Ürəyində həmişə məni fahişə saymışsan. İndi də o fikirdəsən. Çünki sən kişi deyilsən. Əlbəttə. Sənin üçün əsil kişi Spartakdır. Muxtardır. Bazardakı qəssablardır. Nə demək istəyirsən? Onlar hamısı mənim, yəni aşınam olub. Ürəyin necə istəyirsə elə də fikirləş. Amma bil, kişi... Məlakəni fahişəyə çevirən deyil. Kişi fahişəni məlakəyə çevirəndir. Hə, mən bunu bacarmadım. Elə isə, rədd ol buradan get. Anan səni gözləyir, alça.